Salam əziz dostlar, videoma xoş gəlmisiniz. Siz bu günkü videomda sizə maya köbələyinin tumurcuqlanma yolu ilə çoxalması haqqında video çəkəcəyəm. İlk öncə bizə lazım olan dəvəzmaqlar deyəsiyam. Bir ədəd rezim qutka, bir ədəd çar, bir ədəd qıv, bir ədəd yemək qaşığı, bir ədəd çay qaşığı, bir stəkan su, bir droş və bizə şəkər tozu lazımdır. Ee, indi biz e, isti suyumuzun e, içine 2 iki, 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 yarım kaşık e, teşer tozunu tökürük ve hala onlara kadar karıştırmalıyız. Ee, dostlar, indi ben bunu karıştırdım, hala onlara kadar. İndi biz kıfı yerleştiririk, sonra ise bunu tökürük. dükəndən sonra isə ə, biz droş görməliyik droş mən 3 kaşıqla kəsəyim indi mən bunu qarışdırmalıyam hələ onlara qədər sonra isə bu haqqında sizə məlumat verəcəyəm Doğrusu mən bunu qarışdırdım. Burada bizim maya qübələyimiz. Burdakı e, burda, burda yerləşən şəkərlər vasitəsilə qidalanır. Və e, burada turuncoxlama yolu ilə çox alır. Bu çox almada karbon və e, karbon qazı və su ayrılır. E, i̇ndi biz bura şar keçidəsiyik və burdakı karbon qazları gəlib şara doluşdur və şar şişir. Amma su isə alt təbəqədə, yəni butulkanın içində qalacaq. E, amma xəminin qışqırmasında isə kamerdə şəkərdən qida alan maya köpələyi sonra dediyimiz kimi qışqırmağa başlayır. İndi dostlar indi biz hər şey haqqında məlumat verdikdən sonra burada biz şarımızı çiçildirik. Şarımızı çiçildikdən sonra bax məlumat verdiyim kimi maya köpələyi şəkərlə qidalanır və bu qidalandıqdan sonra tumucaqlama yolu ilə çoxalır dəpu bu sama burada karbon qazı və su ayrılır. Karbon qazı gəlir bu şarımızın, yəni şarımıza dolur və şarımız şişir. Su isə alt təbəqədə. Yəni ki, ə, bu şüşəmizin içində qalır. Yarım saat biz gözləyəcəyik və hər dəqiqəsində 5, 10 dəqiqələrində, 15 dəqiqələrində mən sizə bu haqqdan məlumat verəcəyəm. Ə dostlar baxın görürsüz. İndi də baxın burada maye qübələyimiz getdikcə çoxalır və burada getdikcə buna karbon qazı dolur. Bu da iş başlayır şişməyə. İndi hələ bunun cəmi 2-3 dəqiqəsi keçib. İndi 5 dəqiqədən sonra sizə bunu yenə göstərəcəyəm. Dostlar baxın, gördüyünüz kimi, e, cəmi 5 e, dəqiqə keçib belə. Baxın, burada e, çoxalıb göründən qədər olub. Burada isə karbon qazı dolub və digdikcə şarımız şişir. Baxın, indi böyüyüb, bu daha da böyəcək. Dostlar baxın, göbələyimizin e, böyüməsi nəticəsində e, suyu da çoxaltdı və şarımız da karbon qazı ilə doldu və böyüdü. E, burada görürsüz, baxın nə qədər ə e, bura qədər ağzına qədər demək olar ki, e, dolub və burda getdikcə şişir. Dostlar baxın, artıq e, çox şişdi. E, mən burada bir qeyd etdim. Droş, droş başı düşməyənlər üçün maya deməkdir. Yəni ki, maya köbələyi idi. Burada droş e, biz maya köbələyi vasitəsilə bu tədqiqatımıza apardıq. Sağ olun, gələn tədqiqatlarda görüşərik. Burada biz şarımızı çiçidirik. Şarımızı kiçiltdikdən sonra, bayaq məlumat verdiyim kimi, maya göbələyi şəkərlə qidalanır və bu e, qidalandıqdan sonra tumucuqlama yolu ilə çoxalır. E, bu zaman burada karbon qazı və su ayrılır. Karbon qazı gəlir bu şarımızın, yəni şarımıza dolur və şarımız şişir. Su isə alt təbəqədə, yəni ki, e, bu şüşəmizin içində qalır. Yarım saat biz gözləyəcəyik və hər dəqiqəsində 5-10 dəqiqə işləkalarında mən sizə bu haqqdan məlumat verəcəm. E, dostlar baxın görürsüz, e, indi də baxın burada e, maya küpələyimiz getdikcə çoxalır və e, burada e, getdikcə buna karbon qazı dolur. Bu da iş başlayır şişməyə. İndi hələ bunun cəmi 2-3 dəqiqəsi keçib. E, i̇ndi 5 dəqiqədən sonra sizə bunu yenə göstərəcəyəm. Dostlar baxın gördüyünüz kimi e, cəmi 5 dəqiqə keçib belə. Baxın burada e, çoxalıb göründən qədər olub. Burada isə karbon qazı dolub və gitdikcə şarımız şişir. Baxın indi böyüyüb, bu daha da böyəcək. Dostlar baxın, göbələyimizin e, böyüməsi nəticəsində e, suyu da çoxaltdı və şarımız da karbon qazı ilə doldu və böyüdü. E, burada görürsüz, baxın nə qədər e, bura qədər, ağzına qədər demək olar ki, ə e, dolub və burda getdikcə şişir. Dostlar baxın, artıq e, çox şişdi. E, mən burada bəyəq bir qeyd etdim. Droş, e, droş paşa e, düşməyənlər üçün maya deməkdir. Yəni ki, maya köbələyi idi. Burada droş e, biz maya köbələyi vasitəsilə bu tədqiqatımıza apardıq. Sağ olun. Gələn tədqiqatda görüşərik.